Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 2 nömrəli Horadiz şəhər kitabxana filialının müdiri İbrahimova Sevil. Əziz, sevimli balalar, ucadan oxu saatında mən sizə tülkü və kəhlik nağılını oxuyuram. Bir kəhlik dağ başında oxuyurdu. Tülkü onun səsini eşidib yanına gəldi və dedi: "Ay kəhlik, sən ki belə gözəl quşsan və belə gözəl səsin var, elə həmişə oxuyursan, bəs sən heç yuxulayıb yatmırsan?" Kəhlik dedi: "Niyə yatmıram? Əlbəttə ki yatıram." Tülkü dedi: "İndi ki belədir, bir mənə göstər görüm, sən necə yatırsan?" Kəhlik yatmağını tülküyə göstərmək üçün gözlərini yumdu. Tülkü cəld sıçrayıb onu tutdu. Kəhlik gördü ki, tülkü onu aldadırmış, axmaqlıq edib onun hiləsinə inanıbdır. İndi tülkü onu yeyəcək. Başını tülkünün ağzından çıxarıb dedi: "Ay tülkü baba, sən ki belə zirək heyvansan və belə cəld şikar tutursan, heç şikarı yeyəndə Allaha şükür edirsən?" Tülkü cavab verdi: "Necə ki eləmirəm, yaxşı eləyirəm." Onda kəhlik dedi: "İndi tutaq ki, sən məni yeyibsən. Bir Allaha şükür elə görüm, nə sayaq edirsən?" Tülkü ağzını açdı ki, şükür eləsin. Kəhlik bu anda uçub qondu bir qayanın üstünə. Tülkü vəziyyəti belə görüb dedi: "Kəhlik qardaş, sən ki mənim ağzımdan qurtardın, get. Amma lənət gəlsin o adama ki, şikarını yeməmiş Allaha şükür edə." Kəhlik cavabında dedi: "Yaxşı deyirsən, tülkü baba, o adama da lənət gəlsin ki, yuxusu gəlməmiş gözlərini yumub yatmaq istəyə."